Siz mitingə nəyə qarşı gəlmisiniz? Nəyə görə gəlmisiniz? Mitingdə gəlmişik ki, millət nəyə yığılıb, biz də ona görə işsizlikdən, hər şeydən əzab əziyyət çəkirik. Biz istəyirik ki, hər şey yaxşı olsun. Heç bir insanın yanında, ailəmizin içində, evlatlarımızın içində üzük ocağı qalmayaq. Yəni, ailəmizə çörə yaparaq. İndi heç hansı bir iş yerinə gedirsən, səndən ya pul istəyir, ya adam istəyir, yoxdur. Rahat yaşayış istəyirik, rahat yaşayış. Rahat yaşayış istəyirik. Kommunal xərclər, kredit borcları, qaz pulu, işıq pulu, heç nəyə ödəyə bilmirik. Yaşaya bilmirik. Bir sözlə yaşayış nol dərəcəsindədir. Hər bir qalxıb od qiymətinədir. Heç bir şey ödəyə bilmirik. Dövlət deyir ki, rüşvətin qarşısını ala bilərik. Asan xidmət yaratmışsansa, rüşvət yoxdursa, deməli bütün təhiyyədə də, təhsildə də, hər yerdə bu nailiyyəti əldə edə bilərsən. Deməli, rüşvət sənin kimi hakimiyyətdə olanlara sərf eləyir ki, sən bu rüşvəti yaşadırsan bu ölkədə. Sadəcə olaraq haqqın tərəfdarıyam. Qalsınlar hakimiyyətdə. Qoy onların olsun milyon. Sadəcə olaraq bıçaqsız camaatla maaşı. 100 manata səhər saat 6-da insan gedir, yer süpürür. Bunun gör nə qədər ehtiyacı var ki, 65 yaşında insan səhər saat 6-da gedir, yer süpürür. Yazıq de bu insan. Sən 50 gətir. Yaşıllaşdırmada mən qonşum işləyir. 130 manat maaş alır. Onların olimpiyada başlayandan sonra Sumqayıtda maraqlanır. 30 manatlarını kəsiblər. 3 nəfərin ərazisini işləyir. 20 bir qadir. 3 nəfərin ərazisini. Bir nəfərə götür işlədir. Öz arvadını qeydiyyata salıbdır. 3 nəfərin işini gördürür mənə. Bir nəfərin maaşını alıram mən. 3 nəfərin işini gördürür, amma bir nəfərin maaşını. Nihayət yaxşılaşdırma idarəsi. Mənim özümü də işsizəm, getmişəm ora. Mənə deyir ki, 120 manatlıq maaş verirəm. Elə bir ərazi mənə təklif eləyir ki, mən gündə 1 manat yol pulu, 1 manat siqaret. Bu ayda 60 manat verir. 60 manata mən öz övladımı necə saxlaya bilərəm? Bir zay özü saxlasın, mən də ona razıyam. Bu ölkədə müharibə olar, çətinlik olar, sərvətimiz olmayar. Mən o 60 manatdan bir təhər yalvarıb, dilənib dolanaram. Amma bu boyda sərvətimiz ola. Biz dolana bilmiriksə, niyə yaşamalıq bu ölkədə? Bu xalqdan nə gözləyirsiniz? Bu xalqdan sadəcə olaraq, bu bilsinlər ki, bu indiyə kimi azadlıq yaranıb. Bunu çox çətinliklə əldə ediblər. Bu Azərbaycan, Çeçenistan da var, Dağıstan da var. Bunlar Azərbaycanın mərd övladı, Məmməd Əmin Rəsulzadə kimi igidləri qarşıya qabağa düşüb, Azərbaycanı azadlığa qovuşdurublar. Onlar da onlardan geri qalmasınlar. Ən azından haqqlarını tələb eləsinlər. Ali təhsilli uşaqlar çöldə qalmasın. Artıq təzə xahişlilik efrə verilsin. Ailə uşaq içində xəcalətli qalmışıq. İşsizlik, gücsüzlük, dolanışıq nə oldu? Nə oldu qardaş? Yaşaya bilmirik. Mən problem bizim qardaşıyla. Çinli qrup 55 manat müavinət alam. Özüm xəstəliklə bağlı işləməyəm. Məhdudiyyət qoyulub. Evim yox, eşim yox. İki də evladım var. Didərcim düşmüşəm evladım. Çox namuslu bir jurnalist vardır Rasim Əliyev. Yoldaşım, iki uşağım qaynanam. Mən də baş üstü küçələrində qalam. Evim yox, eşim yox. Elə bir vəziyyətdə yaşayıram ki, yəni dəfələrlə bu Şəkil anıcıda var. Keçirdiyimiz aksiyaların informasiyonun yerinə yetirən Mehman Şeyh nə müddətdə bax Bakıda küçələrdə yaşayır. Hədəflər göstərdi. 3 ildən çoxdur. Mehman korrupsiyanın ailəviz qaynanamın yanındadır. İzinə düşdü. Dəfələrlə bu. Niyə tutdunuz məni? Əməkdaş əhalinin sosialda mən aldım. Qəbul edirəm. Baxmırlar, maraqlanmırlar. Hədəf qorxu gəlirlər. Yəni bu çıxış yolu intiharda görürəm. O boyda dəmiz bezdiriblər mənə. Yəni bu vəziyyət pisdir. Olduq dadlı vəziyyətə də yaşayıram. Millət elə günlərə qoyublar ki, Şəkil rayon icra hakimiyyətində öz başlanıb. İcra hakimiyyətinin birinci müavini Həsən Həsənov. Birbaşa mən ölkə başçısına vurğulayıram ki, bu öz başlanıqları bu aradan götürülür. Bizim çörəkdir. Qiyasla, bayramla, baxın bax. Pis vəziyyətlər. Quru çörəklə. Bəli, quru çörəklə qidalan Bakı küçələrində. Gör nə vəziyyətdə yaşayırsınız. Azərbaycan gəncliyinin bizim digər bloqerlərdə baxmırlar, maraqlanmırlar. Həbsdə olanlar 38. Var və mən onların hamısını adını çəkə bilmirəm. Xeyr. Bu günləri Azərbaycan gəncliyinin simasını sifətin Elgiz qəhrəmanlarla çəkmək istəyirəm. Əsəbdən, nervidən rəhmədə deyir. Qalmışam çöllərdə. Bu günləri Azərbaycan Bunu Allah götürər bu ədalətsiz. Rəhbərliyinə daxil olan
evim yox, torpağım yox. Dəfələrlə Şəkil rayonu icra hakimiyyətinə deyirəm ki, torpağa köməklik eləsinlər. İkinci qrup əlləm, xəstə adamam. Ailəm uşağım yanımda yoxdur. Torpağa köməklik eləsinlər. Bir otaq mənzilə ehtiyacım var. Özüm bilirəm, özüm eşitirəm. Baxan yoxdur, maraqlanan yoxdur. Ey Allah, bu kimə deyim dərdimə. Baxmırlar, qapısını döydüyüm məmurları. Məndən elə davranış edirlər ki, elə bir mən bu ölkə vətəndaşı deyiləm.